Hammerle. Ekranlarımızda da Avstria gimnastı. Paralel olarak qeyd edək ki, kişilər hazır, sərbəst hərəkətlər və gimnastika atında da mübarizə aparırlar. Hissə qadın idmançıların, qadın gimnastların çıxışlarını izləyirik. Avstriyalı idmançı da Elisa Hammerli çıxışını yekunlaşdırdı. Bəli, çox çətin hərəkət icra elədi. Və yerə düşməsi də normal idi əslində. Normal oldu, düzdür. Burada səhvlər buraxılmadı. Cüzi bir büdrəm idi. Bəli. Bəli, büdrədə əslində. Bəli. Xala təsir edəcək. Ancaq çətin hərəkət elədi, onu dedim. Bəli, Dilnoz Əbdüsəlimovanın xalı hal-hazırda ekranlar gəlir. Birinci hərəkətdə 13.450, ikinci hərəkətdə 13.150 alaraq ortaq qiymət 13.300 xalla nəticəsini göstərdi. Hələ ki, onun hansı mövqədə olmasını bilmək üçün çox tezdir, çünki digər idmançıların çıxışlarını və xallarını gözləməliyik. Hammerli ikinci hərəkətini edəcək hal-hazırda. Misal üçün, idmançıların hərəkətlər zamanı qaçışları da müxtəlifdir. Yəni, bəli, bəli. Əbdüsəlimova bir qədər öncə yavaş-yavaş addımlarla, daha sonra sürəti birdən artırdı. Ancaq Hammerlidə bu bir də fərqidir, birdən sürətə başladı.